Ağdam Dövlət Abonent 2 nəfər işıq idarəsinin işçisini çağılıb. Bir nəfəri isə döyüb. Hadisə rayonun İmam Qulubəli kəndində baş verib. Ağdam Elektrik Şəbəkəsi İdarəsindən həmkadaşları Targel və Şükrü Mərzəyevlər borclu abonentlər tərəfindən bıçaqlanıblar. Həmçinin idarənin digər işçisi Elşən Əzizov isə döyülüb. İlkin məlumata görə hadisənin törədən şəxs borcu çox olduğundan elektrik verilişinin dayandırılması üçün gələn işçilərə qarşı bu hərəkət edib. Yaralılar hazırda Bərdə Mərkəz rayon xəstəxanasındadır. Hadisəni törədən abonent Oğuz rayon sakini Davud Kərimovdur. Onun Azərşığa 175 manat borcu olub. Faktla bağlı araşdırmalar davam etdirilir.